Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Növbəti yeni il dekoru ilə qarşınızdayam. Ümid edirəm sizlərin də ürəyincə olacaq. İl ilk yolkamızı hazırlamaq üçünsə ilk öncə konusu hazırlayırıq. İstənilən kağızdan istifadə edib bu konusu hazırlaya bilərsiz və daha sonra üzərini stres klöklə bükəcəyim ki, e, kley yapışmasın. Mən PVA kleydən istifadə edirəm və o kağıza yapışır, sonra qoparmaq olmur. Ona görə ilk öncə stres klök çəkirəm. Əgər klöykə çəkmək istəməsənsə, adi şəffaf skotsla da sarıya bilərsiz. belə belə böyük formada alıram, çox istifadə etdiyim üçün. İstəsəz sadə ə, məktəbli dükkanlarında balaca kleylər də var. Kağız kley ağ rəngdə. Yəni şəffaf deyil, belə desək qatı ağ rəngdə kley. Məncə tapa bilərsiz. Və həsir ipi, əgər istəsəz ardıcıl formada dolaya bilərsiz. Mən belə ə, qarışıq formada daha çox sevirəm. Yəni aralarda məsafə qalmağını istəyirəm. Amma dediyim kimi Sadə formada, birbaşa, ardıcı formada ipi dolaya bilərsiz, heç məsafə buraxmadan da olar. Ən sonda isə ipi e, belə bu formada ardıcıl məsafə qalmayacaq şəkildə doluyuram ki, bu atlıq hissədir və mən yapışdıracam bunu. Az öncə qeyd etdiyim kimi bütün yolkanı bu formada sıx şəkildə bəziyə bilərsiniz, yəni iplə bükə bilərsiniz. Mən məsafəli formaya daha üstünlük veririm. Bir gün saxladım və e, biraz gördüm nəmliyi var. Hər ehtimala qarşı 2 gün gözlədim. 2 günə sonra quruyur, yəni e, istədiyiniz formada Bir az da hətta ə, belə deyim, hündürlüyünü artıra bilərsiz yaxud da əlinizlə sıxa bilərsiniz çünki elastikliyi var. Aslıq kordonu səliqəli olması üçün istənilən rəngdə kağızdan istifadə eləyə bilərsiniz. Yəni sadə ağ kağızlara bükmək olar. lokanın əyilməməsi üçün mən hər ehtimalla qarşı içərədən çöp şişlərlə bəlk edəcəm, həm kordona, həm də iplərə biraz kley vuracam ki, daha möhkəm olsun və əyilməsin. Sabitləmək üçün hələli rezini vurdum, daha sonra çıxardacam və artıq qalan çöp şişi kəsib götürəcəm. Mən işığın bir hissəsini yolkanın içərisində qoydum. Çəhəri hissədən də işıq olmasını istədim və daha sonra qalan ıı, işığı yolkanın üzərinə dolayacam. İndi isə ikinci yolkamızı hazırlayacağam. Yenə eyni formada nazik kardondan, adi A4 kağız, yəni vatman kağızdan da istifadə eləyə bilərsiniz. Yolkanı hazırlayırıq və bu dəfə üzərinə zərli kağız bükəcəm. Hədiyyə paketi olan dükanlarda, artıq yeni il aksessuarı olan dükanlarda da satılır bu zərli kağızdan. Möhkəm yapışması üçün, yəni kağızın kənar hissəsinə konte ehtiyacı var. Həmsəliqəli görünür, kleyi göstərmir, eyni zamanda daha möhkəm yapışdırır. Səvginizə uyğun yeni il aksessuarlarından istifadə edib çox gözəl dekor hazırlaya bilərsiniz. Əlavə olaraq şam qozalarından və yeni il oyuncaqlarından istifadə edib dekorunuzu daha da gözəlləşdirə bilərsiniz. Ara boşluğunun qalmaması üçün əlavə kiçik aksessuarlardan və yelka budaqlarından istifadə etdim. Mənim dekorum tam hazırdır. Videomuzu izlədiyiniz üçün çox sağ olun. Növbəti videolarda görüşənədək. Sağ olun. Kanalımıza abunə olmağı unutmayın.